Qarabağ Azadlıq Təşkilatının təşəbbüsü ilə 2017-ci ilin yekunlarına dair keçirilən Qarabağ Harayı müsabiqəsinin qalibləri elan olunub. Qaliblərə diplom və Azərbaycan bayraqları təqdim olunub. Müsabiqənin məqsədi Qarabağın azadlığı naminə daha çox çalışan qurum və fərdləri müəyyən etməkdir. Müsabiqənin təşkilat komitəsi ilkin mərhələdə açıq səs verməyi ilə 12 nominasiyanın hər biri üzrə 5 ən yaxşı nümayəndəni müəyyən edib. Namizədlər Qarabağ Azadlıq Təşkilatı İdarə Heyəti, digər qurumlar və fərdlər tərəfindən irəli sürülüb. Kanal 13 isə ilin ən yaxşı internet televiziyası adına layiq görülüb. Xalqın iradəsi ortada olan vaxtı Qarabağ məsələsi özünü müsbət həllini tapacaqdır. Biz də ona çalışırıq, cəmiyyətin özünü ortaya qoymağa çalışırıq. Və yenə də növbəti ildən, 2018-ci ildən biz ancaq hərbi əməliyyatların başlamasını gözləyirik. Başqa bir yol yoxdur. Dağlıq Qarabağ və onun ətrafındakı bütün ərazilər eyni vaxtda və qeyd-şərtsiz Azərbaycana qaytarılmalıdır. Şərtimiz bundan ibarətdir. Kanal 13 internet televiziyasıdır və onların səhifələrini il ərzində mən görmüşəm. Dəfələrimi öz özümə çıxış eləmişəm. Başqa verilişlərinə baxmışam ki, Qarabağ məsələsi daim gündəmdə saxlayırlar. Ən aktual məsələləri qabartmağa çalışırlar. Orada bir hansısa nəyəsə vermək olar, nəyəsə vermək olmaz. Daxili bir senzora yoxdur orada. İstənilən Qarabağla bağlı hadisələr obyektiv, operativ yanaşırlar və çalışırlar ki, informasiya cəmiyyətə çatdırsınlar. Nəzərimizi həm siz, həm biz getirmək istəyirik. Eyni zamanda il ərzində bizim nəzərimizdə, yəni Qarabağın təşkilatının nəzərində aid savalları deməkdə gələn insanın fikrini, xalqın fikrini ifadə edirik. Qarabağda təşkilat Qarabağda məşhur olan bəlkə də ən fəal təşkilatdır. Biz baxışımızı qoyuruq. İl ərzində Qarabağın bağlı hansı istiqamətlərdə, hansı şəhərlərdə daha çox fəallıq, daha çox iş gördülər. Daha çox canlar, daha çox yandı bu istiqamətdə. Ona bir qiymət vermək düşündük biz. Mərsimizin məqsədi qəramı bundan ibarətdir. Özümü təqdim edirəm, Lami Orucova, Kanal 13 internet televiziyasının redaktoruyam. Eyni zamanda internet televiziyasının rəhbəri Əziz Orucova tərəf yoldaşıyam. Çox şadam diplom almağıma və bayraq almağıma. İnşallah gələn həftə Əziz bəylə görüşəndə bu təltifləri ona təqdim edəcəm. Sizə çox sağ olun. Bizə də salam deyək. Kanal 13 ilin internet kanalı seçildi. Bu barədə fikirləriniz? Gözlənilməz oldu, hələ ki, indiki bir məqamda, amma çox qürur verici haldır, çox sevindim. Tək mən deyil, bütün əminəm ki, bütün Kanal 13 kollektivi, eyni zamanda Əziz Orucov çox sevindi. Qürur duyuruq, belə deyərlər də, sükanı belə saxlayaraq irəliyə adım atmağı düşünürük hər birimiz. Təşəkkür edirəm hər kəsə bizi layiq gördüyü üçün. Və demək istəyirəm ki, Əziz müəllimə mən dünən bu barədə məlumat verəndə çox sevindi. Hər kəsə təşəkkürünü bildirdi və bütün kollektivə təşəkkürünü bildirdi ki, içəridə olmağıma baxmayaraq yolumu davam edirsiniz və irəliyə doğru adım atırsınız. Çox xoşbəxtəm, hər kəsə təşəkkür edirəm. Çox qürur duyuram, inşallah nailiyyətlərimiz bundan da çox olar, bundan da yaxşı olar. Heç nəyə baxmayaraq biz irəliyə doğru da getməyə davam edəcəyik.